oradan yol olmamalı. Dikkatle götürmemiz sağdan şöyle. Oradan biraz bütün gelip birleştiği yer var. Bu velosiped yollarını kim çəkib, hansı ağılla çəkib, nə məntiqlə çəkib. Bir dənə velosiped hər gün burayla gedirik. Bu yollarla gedirik. Mətbuat prospektidir. Bu da xaraba günə qalmış Azərbaycan mətbuatının qəbristanlığıdır. Mətbuatı buradan boşaldıblar ki, təmir edəcəklər. Heç bir təmir tikinti zad da yoxdur. Bu velosiped xəttini niyə çəkmir? Bir dənə velosiped görünmür. Bir dənə velosiped yoxdur. Sən bu boyda yolu, bu velosipedi çəkib, probka eləyib, tıxacı niyə yaradırsan əlavə tıxaclar? İndi hələ bir o yola çıxacaq, o prospektə. Görə elə bir, bu hara gedir, nə eləyir? Bunun məqsədi nədir? Bir dənə əsas yox. Qardaş, orada 50 dənə bu budur, bax. Səki var, səki şeylər lazım. Arteriyal yollardan biri. Gedib çıxır körpülərin üstünə. Bərbad. Yəni bərbad. Özdə kifayət qədər də qıraq yerlərdə yer var, boşluq var, geniş səkilər var. Orada eləmək olar da, piyada xətti geçsin. Onun da yanından biz Finlandiyada olanda Helsinki bütün başdan ayağa beləydi. Orada o qədər velosiped var idi. Sən bunu yalanla göründüyü üçün nə çəksən? Yoxdur. Velosiped yoxdur ki, tələbat yoxdur. O Türkiyədə körpülər çəkiblər. Gündə 300 min maşın keçməlidir, gündə heç 50 min də maşın keçmir.